Son dəqiqə Rus qoşunları sərhəddə gəlir. Xəbərə keçməzdən əvvəl erməni dığaları kanalı spam edir. Bizə dəstək olmaq üçün kanala abunə olub. Videonu bəyənin ki, kanal bağlanmasın. Diqqətiniz üçün təşəkkür edirik. Rusiya qoşunu Azərbaycanla sərhəddə yerləşə bilər hərbi ekspert danışdı. Əslində, heç İrəvanın mərkəzində yerləşən hava limanında da Ermənistan öz hava sərhədlərini qoruya bilmir. Bu baxımdan da Rus qoşunları sərhəddə gələ bilər. Bunu Milli Azad açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. Ermənistanın İranla, Türkiyə ilə olan sərhədlərini də lap əvvəldən məhz Rusiya Federal Sərhəd Xidmətinin əməkdaşları qoruyub. Ona görə də ermənilərin Azərbaycan-Ermənistan sərhədi boyu Rusiya qoşunlarının yerləşdirilməsini istəməsində Rusiya sərhədçilərinin onların əvəzinə sərhədi qorumaqlarında təəccüblü bir şey yoxdur. Görünən odur ki, bu toplum daha çox güc dili ilə danışdıqda hadisələrə daha tez düzgün qiymət verməyə başlayır. Kimləri dəvət edərlərsə öz işləridir, bizim üçün fərq etməz. Azərbaycan məhz bu ilin payızına qədər delimitasiya məsələsini ən azından başa çatdırmalıdır, görünən budur. İş xəbər olaraq bu xəbəri diqqətdə saxlayacağıq.